Son 5 gündə Azərbaycanda 4 qadın qətlə yetirilib. Birinə 18 bıçaq vurulub, birinə 20 bıçaq. Amma bıçaq kimi sözlər də sancıldı bu günlərdə Azərbaycan qadınlarının dərsinə, Sərdar Cəlaloğlunun dilindən. Qadının milli dini dəyərlərə əməl etməli olduğunu deyən Sərdar Cəlaloğlu, niyə kişilərə əsgərliyə aparırlar, qadınları yox, niyə mən gedib ölürəm, sən ölmürsən tipli ritorik suallarla Azərbaycan qadınının ailədə mühti olmasına rəvac verən fikirlərlə gündəmə gəldi. Yox, mühti burası yaradır. Amerikada, məsələmin deyirəm, tutaq ki, Amerikada, qadınların hamısını əsgərliyə aparırlar. Şeydə aparırlar. Mən bir misal çəkdim. Biz Medunstud dəstəyində bizi bir dənə professor dəstək idi, Zərəngiz xanım. Adını da dedim ki, bilsin, əri də infeksiyon şöbəmdə, o da professordur. Leksiyada bizə deyirdi ki, uşaqlar, mən sizi 20 dəqiqə tez buraxacağam. Axşamdan Nəcəfin çörəyini hazırlamamışam. Gələcək evdə ac olacaq. Mən qaçıb ot xörəyini hazırlayım. Bu da professordur, bu da evdə nökər tuta bilər. İkisi də milyonlar qazandı ova. Amma qadın kimi öz qadın funksiyalarını özünə müqəddəs post verir, professor elmlə doktor. Sən kimsən? Orta məktəbi qutarmı deyib, mən qadın ərin etam olmalıyım deyir. Yaxşı, sosiologiyada belə bir qanun var. İki nəfər bir yerdə, onun biri mütləq lider olmalıdır. Sosiologiyada, mən demirəm, indi ərlə arvad ailədədir. Bunun biri lider. Ya arvad lider olmalıdır, ya ər. Lideri kimə verilir? O iki nəfərin mənafiliyəni kim müdafiə edir, iqtisadi cəhətdən, hərbi cəhətdən qoruma versin, o da lider olmalıdır. İndi kişi gedir çöldən işləyib pul gətirir. Bəlkə həyatda arvad işləməyə bilər. Kişi ailəni qoruyacaq, ki, döyüşəcək, cılız da olsa, ölsə. Bunun müqabilində lideri buna çatmaz. Sənə nə liderlik çatmalıdır bəs? Sərdar bəy, əgər bir partiya mənsubu olmasaydı, demək olardı ki, qoy danışsın. Amma adam Azərbaycanda illərdir siyasətlə məşğuldur. Ən sonunda hədəfi hakimiyyətə gəlmək, ölkə idarə etməkdir. Necə, Azərbaycan qadınına bu münasibətləmi? Mən hakimiyyətə gəlsəm, faciəliyə görə ölüm cəzası təyin edəcəm, biləsən. Fahişəliyə görə ölüm cəzası təyin elətdirəcəm. Niyə Dubayda Azərbaycan qadınları tutaq ki, başqa bir müstəvidə yox? Məhz bu müstəvidə Azərbaycan xalqının başını aşağı salmalıdır. Bu nə deməz o? O sualı da siz verin. O sualı verin. Burada deyiblər ki, Kərəmi ağlamaq tutdu. Bu sujetin müəllifi olaraq şəxsən məni də yazıq Azərbaycan qadını. Şükür ki, belə düşüncəyə sahib kişilərlə hələ ayaqdasın.